Ay Əbəlfəz. Əbəlfəz, sənin haqqında elə məqamlar eşitmişəm, çaşıb qalmışam. Gəl görüm. İki başlı ilan nədir? Gəl görüm, gəl. Mənim qazi qardaşım Amil Məmmədovun 3 yaşlı oğludur Amil. Xoş gəldin Amil, necəsən? Narınç xalanı tanıyırsan, xoş gəlmişsin. Tanıyırsan Narınç xalanı? Hə? Hə, yaxşı, Amil özünü görüb, uşaqlar adətən özünü ekranda görəndə bizi unudurlar. Qoy elə-elə də olsun. Narınç xanım. Bəli, mikrofon da deyək. Zəhmət olmasa ana bizə problemləri desin. Çünki biz bu problemlərlə bağlı sizlə söhbət aparanda iki başlı ilan. Allah Allah, bu körpə hara? İki başlı ilan hara, problem hara? Söhbət nədən gedir? Sizdən eşləyəcəyik. Üç başda əjdahanı da götürüb gəlmişəm. Üç başında da əjdahanı. Allah Allah, nə baş verir Narınç xanım? Ana, nə ilə bağlıydı? Subayda Asiyamızdan bizə yaxınlaşan ailələrimizdən idi. Sizi ilə də danışmışlar. Mən hatırlayıram. Biraz siz yaxına gəlin. Amil balamızı ətraflı yoxladı. Amil nə biz olacaq? Amil öz dünyasını görsə. Anası, bir siz danışın. Problemləri. Əjdaha gördü, bir işlədi bizim. Nənəsidir yəqin. Nənəsi, o qədər cavandı, maşallah, seçənmədim, sonra dedim, yox, nənə olacaq. Neçə yaşda gedir? Neçə yaşında? Neçə yaşında? 18. Deyin, də düz deyin, olar. 14 yaşında gedir, də görmüşsünüz tanı. Valla bilmirəm, deyir. Tamam, nədir problemi? Amil 3 yaş yarımdır. Artıq nəvəsi var. 3 yaş yarım. Ən çox nə incidir sizin? Çox əsəbidir. Danışmır. Belə vurur, dağıdır da belə. Amil, doğru. Amil yox, Əbəlfəz. Amil atasına. Əbəlfəz. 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 Mən bunu əbəs yerə çağırmadım, çünki reaksiya vermir. Əbəlfəz, hara attın bunu? Hə, balam, bura mənim evimdir, təmizləmək məcburiyyətindəyəm təcili. Sonra, bəli. Nəticəsində belə uşaq olur da. Hə, düzdür. Xanım, sonra nə idi problemi? Balası qazidir, əslində çox cəsur bir oğlun anasıdır. Sonra nə idi problemi? Bax, mən məsələn dedim ki, Əbəlfəz mənə heç baxmadı. Əbəlfəz baxmadı. Adını çağırırsınız, reaksiya vermir. Yəqin ki, nəsə komanda verirsiniz, onu ora qoy, bunu bura, onu da etmir. Eləmir, yox. Əsəbidir, dağılır. 3 ildir, hə, əsəbidir. 3 ildir o yer qalmayıb ki, aparmayam. Ancaq, valla, eləmişəm, malicə eləmişəm, tam eləməmişəm də mən yalan deyə bilmərim, imkan deyə. Gəlin bir söz deyim. Məsələn, hər hansı, məsələn, bir cizgi filminə və yaxud efirdə bir kino, diqqətlə baxırmı, yoxsa diqqət yayın? Çox yox, biraz. Çox yox. Nə edək? Baxın, başıyım müayinəsini, bəli. Artıq bilirsiniz sizdə aparatımızı. Gördüm, bəli. O möcüzəvi aparatımızda artıq 10 adım qoyublar. Deyir, o qırmızı yaşıl baş çıxardan aparatınız var, ondan istəyirəm. Artıq bu şəkildə tanıyırlar QEG aparatını. Kvantitativ, yəni rəngli olaraq EG aparatıdır. Bu bizə kömək edir ki, harada oyanıq, harada pasiv nöqtələri, siqnalları tapırıq və o siqnalları bərpa edirik. Yüksəkdirsə normaya salırıq. Normadan aşağı lənc işləyənləri isə normaya qalırıq. Qaldırırıq ki, uşağın dili açılsın, qavraması artsın. Bizim, niyə görə Əbəlfəz balamızda bu əjdahanı gətirmişəm onun üçün? Bu problemi çox müşahidə edirik. Biz buna üç başlı əjdaha kimi timsalında baxırıq. Yəni, bizim Əbəlfəzin içində bu əjdaha var. Bunlardan biri diqqət defisiti hiperaktivliyidir. Biri autizm spektr pozuntusudur. Elə hiperaktivliklə autizm bəsdir. Biri də psixi və nitq inkişafında gerilikdir. Yəni, bunlar birləşir bütünlükdə. Daşıyır. Bir var təkcə autizm spektri olsun, bir var təkcə diqqət defisit olsun. Əbəlfəzin yeri bu dəqiqə çox rahatdır. Bəli, şüniyyatın da alıb əlinə sovurur. Çox rahatdır. Üç başlı ilanı öldürmək də daha çətindir. Bir var, bilmirsən hansı başını əzək. Məsələn, necə eləyəcəksiniz, Narınç xanım? Hiperaktivlikdən biraz var. Əsas onda diqqət defisit problemdir. O ana baş burada, bəli, ana məqsəd buradadır. Diqqətin yığacaq aparatımızla, neurofeedback aparatı ilə. Bu qırmızılar ona işarədir. Birinci olaraq o başda. İkincili autizm spektr indeksinin ölçdüyü, bilirsiniz, bizdə xüsusi bir aparat və test var. Amerika üsulu, Amerikadan gətirilmiş. Və bu autizm indeksi 74 çıxıb. Bu indeksi inşallah salmalıyıq aşağı. Və təbii ki, bu zaman nitqi bir yaş səviyyəsindədir. Nitqində bir-iki dənə sözü var sadəcə. O da qısa mama, baba, bir-iki də belə sözlərdir. Onları da... Hamıya mama deyir. Ümumiləşmiş nitq deyirik. Yəni, uşaqlarda ilk mərhələdə elə başlayır. Hamıya mama deyir. Amma onu bir yaşında deyir. Üç yaş yarımında demirlər. 2
il yarım geriliyi var oğlumun. İnşallah ən gözəl tərəfi nədir? Alqışlayıram anamı. Ağırlaşdırıb gətirməyib üstümə. 4-5 yaşına qədər bu problemi çox tez düzəldirik. Mənə inanın 2-3 ay bəs eləyir ha. Yəni 2-3 aya mən sizə Novruza bunu gətirəcəm. Bu başların hərəsinə 1 ay istəyirik, deyilmi? Hər başına 1 ay vaxt. Bəli, bəli. Üçünü də məhv edək. Göydə Allah yerdə sizi deyib gəlmişəm. İnşallah, inşallah. İnanın, əsas ilanın başı düzdür, çoxdur, amma bu ilanın başı 7 yaşında əzilməyi daha çətindir. 4-5 yaşına qədər bəli. Bu əjdahanın kim hara deyib aparmışam. Ancaq axıra qədər eləyə bilməmişəm də malicəsi. 2-3 ay mənə bəsdir. Biz burada təsir dairəsindən veririksə tam təmənnasız veririk. Yaxşı mı? Heç bir qəpik ödəməyəcəksiniz. Bəli. Və Narınç xanım onu 3 ay sonra bizə fərqli Əbəlfəz kimi... Novruz şeirinə gələr. Narınç xanım... çevirəcək və problemləri başlayacaq. Nənənin özü bizim cəmiyyətə qəhrəman bir evlat bəxş edib. Onun oğlu qazidir, Amir qardaşdır. Amma hər halda siz də bizə qoşularsınız, müraciət eləyərsiniz ki, bizim qızları erkən yaşda evləndirməsinlər. Deyilmi? Düzdür. Düzdür, əlbəttə düzdür. Çünki unutmayaq, başına gələn başmaqçı olur. Bəzən çox şey demək istəyirlər, amma deyə bilmirlər. Əbəlfəz, səni Narınç xalaya Əbəlfəzin yanaqlarını görsünüz, Lalə xanım. Görsün necə xəmirdir. Bax, bu yanaq qəşək deyil, pisdir. Bu yanaq təmbəl yanaqdır. Biz buna xəmir yanaq deyirik. Bir yaşında uşağın yanağı ətdə olur, belə yeməli olur. Amma 3 yaş yarımlı uşağın masajı eləməliyik. Qəşəng onun yanaqlarını da masaj eləyəcəm. Biz öpüşdük, görüşdük və belə əl uzaqlı bir yerdə gedə bilərik. Reklama deyəsən qaçırsın. Əzdim, Narınç xanım. O bir ikisini də zəhmət olmasa əzərsiniz. Bax, beləcə ehtiyatla düşürək. Sizə əmanət, narahat olmayın. Gedin, biz mart ayında başqa bir əvvəl sizi də davələ güləriz. Novruz şeirinə, musiqisinə gələr görürüz. İnşallah, inşallah. Təşəkkürlər Narınç xanım. Yeri gəlmiş, ekranda görürlər. Narınç xanım 50% endirim elan edibdir. Xalqlar dostluğu filialımızda hal-hazırda. Düz yanların 9-una qədər. Mən heç vaxt qəbulum endirmə düşmür. Ya ödənişsiz eləyərəm, ya da bəli, həmrəy oluruq. Düşünürəm ki, balalarım gəlsin, gələ bilməyənlər, çətinliyi çəkənlər. İnşallah ayın 9-u zətən özünüz də gələcəksiniz. Biz ikimiz birlikdə Xalqlar filialı dostluğunda olacaq. Hamınızı hər gün gözləyirik. Ayın 9-una qədər aksiyaya davam edir. 9-u isə daha çox gözləyirik. Gəlin 50% indirimlə, görürsünüz mü? Bir uşağımızı gördük. Tüm müayinələr, bu aparat, o rəngli aparat, hər bir şey dahildir. Hamısı 50% gözləyirik sizi. Sizi sevirik, amma 100%.